Ermənistanın baş naziri Nikol Paşinyan beynəlxalq ictimaiyyətdən kömək istəyib. Yeni Xəbərov Paşinyan verdiyi son açıqlamada beynəlxalq təşkilatları və bəzi ölkələri Azərbaycanı dayandırmağa çağırıb. Bu mərhələdə Azərbaycan tərəfi qətiyyətlə hərbi əməliyyatları dayandırmaq fikrində deyil. Paşinyan çıxışının davamında itkilərinin olduğunu bildirib və beynəlxalq təşkilatlar da daxil olmaqla ABŞ və digər ölkələri Azərbaycanı dayandırmağa çağırıb.